Bəziləri üçün din adətdir. Adət ənənə mənasında yox, adət eləyib namaz qılmağa o mənada adətdir. Bəziləri üçün maaşdır din. Dindən pulları çıxır, ciblərini doldururlar. Bu da bir qismdir. Din vasitədi özünə nüfuz qazansın, hörmət qazansın, pul qazansın, gününü dinin hesabına keçirtsin bəzilərinin dini budur. Gedək filan kəs əli süfrəsi verir, orada yeyək, gedək orada içək, ha halal yiyir, içir. Amma yeyək, içək, orada bir məclis, burada bir məclis, bu da onun dini. Yaşayır özü üçün dinin hesabına, bir çoxları üçün belədir. Mən demirəm o ehsan süfrələrinin dəyəri çoxdur. Onlar amma birin işinin gücünün adı bu olacaq ancaq. Çoxları belə dindardı. Çoxu dindar deyil, çoxunun işi dindi. Gününü din hesabına keçir. Din bir adətdir, ənənədir.